Mənim adım Cəmalədir, 27 yaşım var, amma 47, xurması ol. Məni səndən ayıran da hələ budur. Cəmil bir xırmasının atıqıdır. Amma o Cəmil üçün artıq adam deyirəm. Dan sindimli olan hər kəs sevdi doludur. Məhətəm çox sevildi. Yaşın boyu bazadır. Ağzım çox beşdi. Mən itməni çox sevirəm. Rusu mənim əzərim zayıfdi. Rəqdəm çox düzdürdür. Mən oxumanı çox sevirəm. Nasıl? Yes, yaxı. Çəpdir. Həqiqətin düşdü. Mən musiqi çox sevirəm. Nasıl? Yaddaşım zəifdir. Musiqi. Yaddaşım üzrüdür. Mənim anamın çox sevirəm. Ana mənim günümdür. Dünyasa. Ne bileyim güzel mi?